ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله يا ايها الذين امنوا اتقوا الله حق تقاته ولا تموتن الا وانتم مسلمون يا ايها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحده وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والارحام ان الله كان عليكم رقيبا يا ايها الذين امنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم اعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما اما بعد فان اصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الامور محدثاتها وكل محدثه بدعه وكل بدعه ضلاله وكل ضلالة في النار أعاذنا الله وإياكم من شر الفتنة وشر الضلالة وشر النار رب اشرح لي صدري ويسر لي أمري واحلل العقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما آه مهتم قردشتار حقيقة هر بر Ge -ge ki gece gündüz Allahu Teala'ya dua etmeye muhtajdır. Ki necəki qardaşımızın dediyi kimi də imanı zəif olan və yaxud imanın üzərində kamilləşməyə doğru istəyən gece gündüz gərək Allahu Teala'ya dua edib özünün haqq üzərində sabit qədəm qalmasını istəsin. İmanı zəifdirsə imanının artmasını istəsin. Elə bir müsəlman yoxdur ki Allahutaala'ya dua etməsin. Və bəzi insanları eşidirik ki deyirlər ki mən dua eləyirəm, amma hiss edirəm ki nə qədər vaxtdır mənim dualarım qəbul deyil. Dua eləyirəm Allahutaala'ya, amma duam qəbul olmur. Deyir İbrahim ibn Adhem Tabiinlərdən olub. Zahidlərdən olub. Atası çox zəngin insanlardan olub, amma özü öz qazancını halal qazancı ilə dolanan insan olub. Tabiinlərin alimlərindən olub. İmamlarından olub. İbrahim ibn Adhem rahimehullah. Yanına bir nəfər gəlir, deyir: "Ey imam, Bizə nə olub ki, deyir, dua edirik, amma duamız qəbul olmur. Bizə nə olub ki? Dua edirik, amma duamız qəbul dua deyil. İbrahim ibnə Adham Rəhiməhullah ona deyir ki, elə isə ona deyir, sizin qəlbiniz on şeylə ölübdü. On şeydən sizin qəlbiniz ölüdü. Birinci deyir Sizdir Allahu Taala'nı tanıdınız. Amma Allahu Taala'ya lazımınca itaat ibadet etmediniz. Allah'ı bildiniz. Allah'ın sizi yaratdığını, sizin haliqiniz olduğunu ve sizin onun qulu olduğunu bildiniz. Ve ona ibadet etməyinizin vacib olduğunu bildiniz ama lazımınca, dəyərincə ibadet itaat etmediniz. Sonra deyir: Sizdir Allah'ın Resulü Muhammed sallallahu aleyhi ve sellem'i Allah'ın hak kulu ve elçisi olduğunu bildiniz ama ona tabi olmadınız. Tabi olmadınız. Ki onun yoluna tabi olmadınız, onun ardınca gitmediniz. Onun getirdiğini götürmediniz, çekindirdiğinden çekinmediniz. Sonra deyir: Siz deyir, Qur'anın Allahu Taala tərəfindən hərf nazil olan haqq kitab olduğunu bildiniz. Amma o kitabın içindəkiləri oxuyub ona əməl etmədiniz. Qur'anın haqq Allahu Taala-dan inən haqq kitab olduğunu bildiniz, amma ona əməl etmədiniz. Sonra deyir Sizə verilən nemətləri bildiniz, amma o nemətlərə lazımınca şükür etmədiniz. Ki O qədər nemətlər var ki, necə qardaş da dərslə keçdi. Allah Taala deyir: "Əgər siz də Allah Taala'nın nemətlərini saymaq istəsəniz, sayı qurtara bilməzsiniz." Demək, siz də Allahutaala'nın nemətlərini bildiniz, amma ona lazımınca Şükrət etmədiniz. Sonra deyirsiniz, deyir cənnətin haqq olduğunu bildiniz, amma cənnət üçün səy etmədiniz. Cənnət üçün çalışmadınız. Sonra deyir, siz cəhənnəmin deyir haqq olduğunu bildiniz, amma cəhənnəmdən qorxmadınız. Yəni ondan çəkinmədiniz. sizdir şeytanıdir sizin düşməniniz olduğunu bildiniz ammadir onunla müharibə etmədiniz əksinə ona uydunuz azdınız sonradir sizdir ölümün haqq olduğunu bildiniz amma ölümdən sonraki haqq həyat üçün çalışmadınız. Sonra deyir ki siz bir ölüləri çiyininizdə aparıb deyir qəbr-sanakda dəfn etdiniz. Amma basdırdığınız o insanlardan dəfn etdiyiniz o ölülərdən heç bir ibret almadınız. Sonra deyir öz əyiblərinizi unuttunuz deyir başqalarının əyibləri ilə məşğul oldunuz. İnsanın öz əyibini unutub başqalarının əyibləri ilə məşğul olması o insan üçün böyük bir həlak və onun üçün böyük bir müsibətdir. Çünki səhabələrdən biri Ukba ibn Amir radiyallahu anhu Gəlir Peyğəmbər sallallahu alayhi və sallamın yanına. Baxın, Peyğəmbər sallallahu alayhi və sallamdan nə soruşur? Deyir: "Ey Allahın Resulu, mən necə qurtuluş nədədir?" Bu səhabə Peyğəmbər sallallahu alayhi və sallamın yanındaydı. Hər bir işdə, işte, yəni Sahabələr Peyğəmbər sallallahu alayhi və sallamın yanında hazır olublar. Bununla yanaşı yenə də əmin değildi o sahabi, rahat değildi. Qurtuluşu soruşurdu Peyğəmbər sallallahu alayhi və sallam. Peyğəmbər sallallahu alayhi və sallamdan qurtulmaq istəyirdi, xilas olmaq istəyirdi, nəğata çatmaq istəyirdi. Baxın sahabələrin xeyri olan hərisliyinə Soruşulur ki, qurtuluş xoşbəxtlik nədir? Peyğəmbər sallallahu alayhi və sallam ona qısa 3 cümləlik cümlə ilə cavab verir. Deyir ki, "Əmsik alayka lisanak." Dilini qoru. Dilini qoru. Həqiqətən Bugünkü gündə biz baxaq baxsaq görərik ki, insanların çoxlarının fitnələrə, şərlərə düşməsinin səbəbi, hələkə düşməsinin ən böyük səbəblərindən də biri diliylə qazandığıdır. Diliylə danışdığıdır. Ona görə insanın yəni hələkə aparan çox Xətalar, səhvlər, nöqsənlər varsa, günahlar varsa, ən böyüyü dili ilə qazandığıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm bu səhabəyə deyir ki: Dilini qoru. Necə qorusun? Ancaq dilini xeyir olan şeylərə istifadə etsin. Ancaq dilini Allahın səbəb razı qalacağı şeyləri danışsın. Zikr etsin, şükr etsin, ibadət etsin, xeyir danışsın. Ya da ki sussun. Xeyir danışa bilmirsə ya da ki sussun. Sonra Peyğəmbər sallallahu alayhi ve sellem ona buyurur ki: "Vəliyə səhə kebituk." Evinlə kifayətlən. Xüsusən də fitnələr vaxtı. Fitnələr baş qaldıran vaxtı. Fitnələrin çoxalıb yayıldığı vaxta evinlə məşğul ol. Ailənlə, övladlarınla, evinlə Karışma fitnelere. Sonra da diyor ki Peygamber sallallahu aleyhi ve sellem ona İbrahim İbni Edhem rahimahullahın o onuncu dediği o ansı ki dualarımız ne için kabul olmur diye soruş, soruşur o birisi. Ona dediği, dediği o onuncu şeyi hemen hadisten götürür. Əgəmbər sallallahu alayhi ve səhəbi deyir ki: "Obki ala hatiyatek. Obki ala hatiyatek. Günahların üçün gün ağla. Günahlarınla məşğul ol. Günahlarını düzəlt. Tövbe et. Səfərlərini düzəlt. Günah etmə. Özün əyiblərinlə məşğul ol. Çünki insan öz əyibləri ilə məşğul olarsa Başkalarının eyibləri ilə məşğul olmaq vaxtı olmaz. Ona görə insan yəni xatasız insan yoxdur. Səfsiz insan yoxdur. Peyğəmbər sallallahu alayhi və sallam bir hədis şərifində buyurur ki: "Kullu bani Adem xata". Həqiqətən hər bir bəni Adəm övladı xatakardır. و خير للخطائين التوابون و ان خير لخطاكarlar da deyir tövbə eliyib Allahu Taala'ya qayıtandır. İnsan xata eləyə bilər. Amma gərək xata etdikdən sonra Allahu Taala'ya sid görəklə səmimi qəlbdən tövbə eliyib Allah'a qayıtsın. Allahu Taala'dan istirəm Allahu Taala bizi eşidib faydalanan qullarından üçün Allahu Taala bizi özünün sevinib razı qalmış olduqlarından üçün Allahu Taala təvziqla bu bəla musibəti başımızın üzərindən qaldırsın. Məscidlərimizin açılmasına məscidlərimizi açsın və bizlərə müvəffəq etsin ki, o məscidlərdə beş vaxt namazı əda etməyə nəsib etsin. Allahu Taala bizim günahlarımızı əff etsin, bizim qəlblərimizi bir etsin. bizi özünü sevip razı kaldığı söz ve emellere müvaffak etsin. Ve Allah-u Teala bizi ihlastan, Peygamber sallallahu aleyhi ve sellemin sünnesine tabiçilikten yayındırmasın. Ve selef-i salihinin yoluyla, menheciyle devamlı surette giden ve o yoldan bir göz kırpımlığında ayrılmayan kullarından etsin. Ve Teala e'lâ ve e'lem ve sallallahu ala nebiyyina ve sellem.